Salam. Hazırda biz Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, bərpası və inkişafı üzrə Dövlət Xidmətinin rəis müavini, rəis səlahiyyətlərini icra edən Azad Cəfərli ilə söhbətləşəcəyik. Azad müəllim, hər vaxtınız xeyir. Təşəkkür edirəm gəldiyinizə görə. Azad müəllim, deməli monitorinqlər Mədəniyyət Nazirliyi tərəfindən, yəni sizin konkret rəhbərlik etdiyiniz qurum tərəfindən davam edir. Və biz mütəmadi olaraq Mədəniyyət Nazirliyinin yaxud sizin xidmətin paylaşımlarında, məlumatlarında məlumatlarla tanış oluruq. Və siz özünüz də izamiyyələrdə olmuşsunuz bu yaxınlarda. Biz istərdik ki, monitorinqlərlə bağlı son vəziyyət barədə məlumat verəsiniz. Mədəni irs Qarabağda hansı vəziyyətdədir, nələr ortaya çıxıb, hansı yeni faktlar var və işlər necə davam edir? İcazənizlə ilk olaraq mən xalqımızı Laçın rayonuna da qayıdışımız münasibəti ilə təbrik etmək istərdim. Bu, bizim böyük zəfərimizin təntənəsidir və qeyd etdiyiniz kimi, bəli, müvafiq proses aidiyyatı dövlət orqanları ilə birlikdə Mədəniyyət Nazirliyi tərəfindən də işğaldan azad olmuş ərazilərdə həyata keçirilməkdədir. Azərbaycan Respublikasının Prezidentinin fərmanı ilə 29 oktyabr tarixində işğaldan azad olmuş ərazilərdə xüsusi idarəetmənin həyata keçirilməsi təşkil edilməsi ilə bağlı müvafiq mexanizmlərin, yəni komendantlıqların yaradılması, onların nəzdində isə deməli operativ qərargahların fəaliyyət göstərilməsi müəyyən olunmuşdur. Həmin qərargah çərçivəsində isə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi də fəaliyyətini həyata keçirməklə müvafiq mədəniyyət obyektlərinin, yəni müəssisə və abidələrin həm inventarlaşdırılması, həmçinin mühafizəsi ilə bağlı fəaliyyəti həyata keçirir. Və bu fəaliyyət artıq öz konkret statistik göstəriciləri ilə fərqlənir. Belə ki, inventarlaşma dedikdə hazırda işğaldan azad olmuş ərazilərdəki bütün abidələrimizin, bizim irsimizi təşkil edən tarix və mədəniyyət abidələrimizin hazırki durumunu, onlarla bağlı sonradan həyata keçirilməli olacaq fəaliyyətin konkret istiqamətlərini müəyyənləşdirmək üçün onlarla bağlı görülməli olan müdaxilələri və geniş mənada onların mühafizəsini, yəni onlardan istifadə, onların inkişafı, onların bərpa, rekonstruksiyası, regenerasiyası, möhkəmləndirmə fəaliyyətinin həyata keçirilməsi və fiziki mühafizəsinin təmin olunması ilə bağlı ilkin vizual baxışlar təmin olunmaqdadır. Və bu xüsusda mən bir sıra statistikanı diqqətinizə də çatdırmaq istərdim ki, 45 deməli abidəyə münasibətdə artıq vizual baxış həyata keçirilmişdir və bu deməli baxışlar inventarlaşdırma zamanı 3 abidənin tamamilə deməli məhv edildiyi, ikisinin mənimsənilməyə məruz qaldığı, ondan əlavə 18 abidənin qalıqlarının aşkar olunduğu və 22-sinin isə deməli müxtəlif müdaxilələrə məruz qaldığı müəyyən olunmuşdur. Ondan əlavə 37 tarix, arxeoloji və mədəniyyət əlamətləri olan müxtəlif deməli binalar və tikililəri isə tamamilə dağıdılmışdır. Onu da qeyd etməliyəm ki, deməli bu 45 sayda olan tarix və mədəniyyət abidələri, hansıları ki, vizual baxışlar keçirilmişdir və inventarlaşdırılması artıq aparılmışdır, onlardan 35-i memarlıq abidələrini təşkil edir. Yəni 35 demək abidə tamam dağıdılıb. Qeyd etdim ki, onlar müxtəlif kateqoriyalara bölünür. Onlardan ikisi tamamilə məhv edilib. Eləcə də 18-inə bayaq qeyd etdiyim kimi deməli dağıntıları qalmışdır. 22-sinə isə müxtəlif müdaxilələr edilmişdir və mənimsənilməyə də məruz qalmış abidələr onlar arasında vardır və bu abidələr bilavasitə bizim zəngin mədəniyyətimizi əks etdirir. Belə ki, bunlar arasında həm bulaqlar, körpülər, məscidlər, eləcə də kilsələr, karvansaralar, sərdabələr və türbələr vardır. Yəni, demək olar ki, tarix və mədəniyyət abidələri sırasında rast gəldiyimiz bütün nümunələr həmin bu bizim ilkin inventarlaşdırma prosesini həyata keçirdiyimiz dövrdə rast gəlinmişdir. Ancaq onların məsələn 14-ü məscidlərdir və bu məscidlərin də dağıdılması və ya tamamilə dağıntıya, yəni məhv olmaya məruz qalması əslində bizim sonrakı fəaliyyətimizdə hansı bir tərzdə həyata keçirəcəyimizi şərtləndirir. Azad müəllim, belə bir maraqlı sual yaranır. Bax, deyirsiniz ki, tam dağıdılmış abidələr var, yəni monitorinqin nəticələrindən sizdir. Həmin abidələrin köhnə, deyək ki, eskizlərə əsasən, ya fotolara əsasən, bərpası, yaxud həmin ərazidə hansısa bir xatırlatmanın olması, yəni hansısa bir tədbirlər keçiriləcəkmi həyata bu rəhbərlik etdiyiniz xidmət tərəfindən? Hər halda burada məsələn əsrlər boyu bir abidə olub və onu erməni vandalları dağıdıblar. Xidmət tərəfindən hansı tədbirlər görüləcək ki, ən azı heç olmasa orada bir xatırlanma olsun?
Bəli, çox həssas və mühüm bir məqama toxundunuz. Mən bununla əlaqədar bir neçə nümunəni də qeyd etmək istərdim. Bəli, buyurun. Məsələn, tutaq ki, Füzuli rayonunda oranın icra hakimiyyətinin binası inventarlaşdırılmış və yerli əhəmiyyətli abidə idi. O cümlədən orada olan qədim hamam, həmçinin Hacı Ələkbər məscidi. Bunlar dağıdılmışlar. Eləcə də Füzuli rayonunun Qaraxanbəyli və Pirəhmətli kəndlərində. Məsələn, Cəbrayıl rayonunun Məzrə, Süleymanlı kimi kəndlərində, həmçinin Zəngilanın Qıraqmuşlar və Zəngilan kəndlərindəki olan məscidlər tamamilə dağıdılmışdır. Lakin bunlar haqqında, bu abidələr haqqında mühüm arxiv materialları vardır. Biz bu arxiv materiallarını istifadə etmək, yenilərini də əldə edərək, deməli, onların ilkin simasının qaytarılmasını əlbəttə ki, planlaşdırırıq. Baxmayaraq ki... Hətta bu da var, ilkin simasının qaytarılması. Tamamilə doğrudur. Çünki onların hətta sıfırdan bərpası zamanı, onların ilkin tarixi görkəmi və onun bərpa edilməsi mühüm əhəmiyyət kəsb edir. Bu bizim mirasımızdır, irsimizdir və hər bir memarlıq nümunəsinin xarici görünüşü, orada olan memarlıq həlləri, müəllifin bu və ya digər üsluba müraciət etməsi əslində həmin dövrə aid bizim memarlıq məktəbimizi bizə xatırladır. Aha. Həmin əsrləri bizə qaytarır. Həmin əsrlərdə bizim əcdadlarımızın təfəkkür tərzinin abidələrdə maddiləşdirilmiş bir irsini bizə qaytarır. Bu nöqtəyi nəzərdən bəli, həmin arxiv materialları, müxtəlif rəsimlər, rəsm əsərləri, həmin dövrə aid olan müxtəlif digər tarixi materiallar bizə həm yazılı, həm də fotofiksasiya formasında onların ilkin formasını bizə deməli bərpa etmək üçün çox qiymətli bir mənbə qismində çıxış edəcəklər. Azad müəllim, deməli Ağdam nümunəsini götürək. Və sözünüz də Ağdamda olmuşsunuz. Bəli. Hətta ötən həftə, demək, Ağdama səfər edən Qarabağ Futbol Klubu və diplomatik nümayəndələr, onlar, demək, bütün o dağıntıları gözləri ilə gördü. Ən bariz nümunələrdən də biri Ağdam Dövlət Dram Teatrının o gözəl binasının artıq olmamasıdır orada, ancaq o tağlar qalıb. Ağdamda vəziyyət necədir? Nələri müşahidə etdiniz? Konkret hansı abidələr orada dağıntıya məruz qalıb? Bəli, Ağdamda olmaq bizim üçün bizə müəssər oldu. Mən çox özümü xoşbəxt hiss etdim ki, artıq biz işğaldan azad olunmuş ərazilərimizə getməklə həmin torpaqları bir növ özümüz üçün yenidən mənəvi olaraq qaytarmış oluruq. Abidələrlə yenidən söhbət etdikcə, onlarla səsləşdikcə bir növ həqiqi varislər kimi özümüzü hiss edirdik və çox xoşbəxtəm ki, bu səfəri həyata keçirmiş nümayəndə heyətinin tərkibində də mən də bu səfəri həyata keçirməyə müəssər oldu. Bəli, orada məsələn Cümə məscidi mən xüsusilə qeyd etmək istərdim. Bilirsiniz ki, Cümə məscidi bizim mədəniyyətimizin əsaslarından olan və Ağdamlılar üçün və bütövlükdə azərbaycanlılar üçün bəli, çox mühüm əhəmiyyət kəsb edən bir növ kimlik sənədi qismində pasport kimi çıxış edir və Cümə məscidinin bəli, onun da müəyyən dağıntılara, onun daxilində aşınmalara, hətta onun tarixi faktlara görə bir dəfə içərisində yanğının da olması qeyd olunur. Bu nöqtəyə nəzərdən onun bəli, bərpaya ehtiyacı vardır, lakin tamamilə dağılmamışdır. Lakin eləcə də orada başqa abidələr də vardır ki, məsələn, müəyyən xarici görünüşün dəyişməsi ilə əlaqədar cəhdlər edilmişdir. Məsələn, Şahbulaq deməli, kəndində olan abidə, yəni qəsir. Bəli. Orada müəyyən xarici elementlərlə bunun sanki fərqləndirilməsinə cəhd göstərilmişdir. Lakin digər deməli mədəniyyət obyektlərinə münasibətdə təəssüf ki, mən xoş sözləri deyə bilməyəcəyəm. Çünki şəhər özü bütövlükdə dağıdılmışdır. Bu gün Ruhlar şəhəri kimi onu qeyd edirik və o nöqtəyi nəzərdən orada olan yalnız tarix və mədəniyyət abidələri qismində abidələrin özləri deyil, yəni mədəniyyət müəssisələri də o qismdə, yəni obyektləri teatrlardır, muzeylərdir, sərgilərdir və o faktda qeyd etməliyəm ki, statistikaya görə Bakıdan sonra vaxtilə Ağdam ən çox sərgisinin, qaleriyasının olduğu Azərbaycan şəhəri olmuşdur. Bugün həmin binaların, bu binaların heç biri demək olar ki, mövcud deyildir. Lakin bunlar da mədəniyyətimizin tərkib hissəsidir. Burada zəngin muzeylər, zəngin deməli qalereyalar, sərgilər, sərgi salonları, mədəniyyət evləri olmuşdur ki, bildiyiniz kimi həmin o musiqi məktəblərindən, tarixiliyi olan musiqi məktəblərindən bizim neçə onlarla tanınmış xanəndələrimiz çıxmışdır. Bizim incəsənətimizin nümayəndələri çıxmışdır. Bu nöqtəyə nəzərdən Ağdamda rast gəldiyimiz əslində bizə bu şəhəri demək olar ki, sıfırdan qurmaq, onu yenidən canlandırmaq kimi bir əzimdə olmağımızı şərtləndirir.
Yəqin ki, bax, o bayaq dediyimiz tam dağıdılmış abidələrin bərpası məsələsi orada da tam şəkildə həyata keçiriləcək. Və mən burada bir məsələni qeyd eləmək istəyirəm. Biz bunu sosial şəbəkələrdə də gördük və internet mediada bunu, rəsmi internet mediada bunu yazdı ki, ermənilər müxtəlif ərazilərdə, xüsusən Kəlbəcərdə saxta sexlər vasitəsilə demək, köhnə güya daş kitabələr, yaxud belə deyək, maddi mədəni abidələrin üzərində hansısa ermənicə əcaib yazılar və s. yazırdılar. Yəni, bu, yəqin ki, monitorinqlərdə ortaya çıxıb başqa ərazilərdə də. Bununla bağlı hansı işlər görüləcək, yəni qanun çərçivəsində? Bilirsiniz, ümumiyyətlə, mənim inventarlaşma prosesi çərçivəsində bu halların hamısı... İnventarlaşma prosesində bu çərçivəsində bunların hamısı müəyyən olunur. O, siz dediyiniz hallar bəli var və bunlar bilavasitə mənimsəmə faktoru kimi nəzərdən keçilir. Bildiyiniz kimi, həm Azərbaycan Respublikasının qanunvericiliyində, o cümlədən bizim qanunvericiliyin bir tərkib hissəsi olan və artıq Azərbaycan Respublikası tərəfindən ratifikasiya olunmuş silahlı münaqişələr zamanı mədəni sərvətlərin qorunması haqqında 54-cü Haqa Konvensiyası onun 2-ci protokolu var. Və o protokolun xüsusilə də 9-cu maddəsinə görə işğal dövründə mədəni abidələr münasibətdə hansı addımların atılmamalı olduğu, lakin eyni zamanda hansı müdafiə mexanizminin onlara şamil olunması barədə öhdəliklər müəyyən olunur. Və bu öhdəliklərin bir çoxu adət hüquq normasının bir hissəsidir. Yəni, hər hansı bir dövlətin bu konvensiyanı və onun protokolunu ratifikasiya edib etməməsindən asılı olmayaraq silahlı münaqişələr zamanı onların mütləq surətdə əməl etməli olduqları göstəricilərdir. Yəni, mədəni abidələrin ilkin simasının dəyişdirilməməsi, onun öz yəninkiləşdirilməməsi. Amma bu baş verib, özür istəyirəm. Amma bəli, bu kimi faktlar var, qeyd etdiyimiz kimi, bəli. Hətta, məsələn, başqasını da qeyd etməliyəm ki, məsələn, Azax mağarasında qeyri-qanuni olaraq ekspedisiyaların təşkil edilməsi və oradakı müxtəlif eksponatların, yəni mədəniyyət o nümunələrinin götürülməsi ümumilikdə ora başqa xarici nümayəndələrin qanunsuz olaraq işğalçı dövlət olan Ermənistan Respublikası tərəfindən həyata keçirilməsi özü həmin konvensiyanın protokolunun pozuntusudur. Və biz zəngin memarlıq və mədəniyyət abidələrimizdən danışırıq. Mən istərdim bu statistikanı qeyd edim ki, ancaq Şuşada bizim 210-dan çox abidəmiz var, 210 abidəmiz var. 139 abidə Ağdamın payına düşür. Və bunlardan 4-ü dünya əhəmiyyətlidir, məsələn Ağdamda. Bu abidələrin hər hansı birinə qarşı vandallıq aktının göstərilməsi, onun, məsələn, Şahbulaq dediyimiz kimi qəsri, bu da bizim reyestrdə olan 2001-ci ildəki Atıq Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiq edilmiş, reyestrə daxil edilmiş abidəmizdir. Və bu abidənin üzərində hər hansı bir onun tikildiyi, inşa edildiyi dövrdə 1750-51-ci illərdə şamil olmayan, həmin dövrdə təsadüf edilməyən bir elementin aşkar edilməsi ona qarşı deməli, mənimsəmə, erməniləşdirmə və ya özgənkiləşmə aktını özündə təsbit edir və bu da aşkarcasına orada deməli, qeyd alınmışdır və bizim inventarlaşdırma bəli, məhz bu istiqamətə də fikir verir, çünki bu bizim dediyiniz kimi qanunvericiliyin tələbidir. Və Azıq mağarasını qeyd etdiniz. Azıq mağarasında mənimsənə faktları ortaya çıxıbmı, yoxsa hələ orada ekspedisiya baş tutmuyub? Bilirsiniz, bu inventarlaşdırma prosesi davamlı prosesdir. Aha. Və biz bunu mərhələli şəkildə apararıq. Onu qeyd etməliyik ki, bəli, artıq işğal dövründə, yəni 30 ilə yaxın davam etmiş, Ermənistan Respublikası tərəfindən bizim ərazilərimizin işğal altına saxlandığı dövrdə orada ekspedisiyalar həyata keçirilmişdir. Lakin, dediyim konvensiyaya və digər beynəlxalq normalarına görə, o cümlədən 1899-1907-ci illər silahlı münaqişələr zamanı döyüşün, müharibənin aparılması qayda və şərtlərinə uyğun olaraq, onlar belə bir ekspedisiyanı orada həyata keçirməməli idilər. Amma keçirilib mi tamamilə? Onlar keçirilib və buna bir növ beynəlxalq don geyindirmək üçün beynəlxalq ekspertləri də ora cəlb etmişlər. Başqa-başqa dövlətlərin nümayəndələrini çağırmışlar. Bunun üçün isə ancaq dediyimiz kimi yerli hakimiyyət orqanının Azərbaycan Respublikasının müvafiq səlahiyyətli orqanlarının ancaq dəvəti ilə bunlar həyata keçirilə bilər. Bir fakt da qeyd etməliyəm ki, mədəni sərvətlərlə bağlı, bizim tarix və mədəniyyət abidələrimizlə bağlı qarşı tərəfin məsuliyyətini yaradan digər bir amil isə ondan ibarətdir ki, yerli əhali oradan qovulmuşdur və orada hətta işğal dövrü zamanı heç bir Azərbaycan Respublikasının hər hansı bir hakimiyyət orqanı fəaliyyət göstərməmişdir. Başqa sözlə, bunun tam məsuliyyəti işğalçı dövlətin üzərindədir. Bəli. Və müvafiq sənədlər işğalçı dövlətin işğal dövründə müvafiq ərazilərin nəzarətində saxladığı zaman mülki obyektlərə, o cümlədən dini mədəni obyektlərə münasibətdə nə kimi davranmalı olduğunu dəqiq şəkildə müəyyən edir. Və bir məsələni də əlavə etmək istəyirdim ki, bir sıra hallarda həmin o qeyd etdiyim muzeylərdən, sərgi salonlarından oğurlanmış
eksponatlar hazırda şəxsi kolleksionerlərin də deməli sərəncamında olduğu qeyd olunur, mətbuatda da var. Bu deməkdir ki, onlar həmin salgı satqının qeyri-qanuni şəkildə onun mənimsənilmənin qarşısını almalı olduqları halda özləri buna zəmin yaratmışlar. Bu da onların bilavasitə məsuliyyətinin tərkib hissəsidir. Azad müəllim, təşəkkür edirik belə doğğun məlumatları tamaşaçılarımıza çatdırdığınız üçün və biz sizdən, sizin rəhbərlik etdiyiniz xidmətdən monitorinqlər davam etdikcə, yeni faktlar ortaya çıxdıqca təbii ki, bundan yerə gələn məsələləri bir daha aydınlaşdırmaq və məlumatları almaq üçün demək öz belə deyək yanaşmamızı və ümumiyyətlə məsələnin bu halların mediada işıqlanmasını davam etdirəcəyik. Mən sizin kanala təşəkkür etmək istəyirəm fürsətdən istifadə edib bu mövzuya, bu istiqamətdə həyata keçirilən fəaliyyət Mədəniyyət Nazirliyi və onun yanında olan Mədəniyyətin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin nümayəndələri tərəfindən həyata keçirilən inventarlaşdırma ilə bağlı belə maariflənmə, məlumatlandırma və işıqlandırma kampaniyasını həyata keçirdiyinizə görə təşəkkür edirik və biz bu əməkdaşlığa bundan sonra da hazırıq və tam əminəm ki, inventarlaşdırma prosesinin növbəti mərhələləri üzrə yeni statistik faktlar aşkar olunacaq. Bəli. Abidələrlə bağlı daha səhih və dəqiq məlumatlar sizin vasitənizlə bizim vətəndaşlarımıza çatdırılmaqla əslində bizim artıq ora sahibliyimizi günbəgün artırdığımızı və bütövlükdə biraz bir xalqı olaraq həm dövlət məsələləri, həm ayrı-ayrı elm dairələri və fərdlərlə birlikdə bu prosesə biz böyük bir coşqu ilə yanaşacağımızı bir növ nümayiş etdirəcəyik. Azad müəllim, təşəkkür edirik. Qeyd edək ki, biz Qarabağda mədəni sərvətlər üzrə həyata keçirilən monitorinqin ilkin nəticələri barədə danışdıq və həmsöhbətimiz Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, bərpası və inkişafı üzrə dövlət xidmətinin rəis müavini, rəis səlahiyyətlərini icra edən Azad Cəfərli idi. Mövzunu diqqətdə saxlayacağıq. Salamat qalın. Qarabağ Azərbaycandır.